Yenidən hər birinizi xoş gördük Davmatda. Deyirlər, malı malaq qatma. Amma biz bu günləri çərçivədən çıxaraq malı malaq atacağıq. Daha doğrusu, dana ətini toyuğa qatacağıq. Toyuq ətinin və dana ətinin qızartmasını çox sevirəm. Mən də belə bir ideya fikirləşdim ki, elə tam qızartma lazımdır ki, dişləyərkən həm toyuq ətinin, həm təzə kəsilmiş dana ətinin dadını hiss eləyəsən. Bunun üçün də bugün bu ideyanı istəyirəm reallaşdırım. Bu təmi hazırlamaq üçün çox asan bir resept bizə lazımdır. Sadəcə olaraq dana ətinin filesi və toyuğun bud və qanat hissəni istifadə edəcək. İndi 100% əminəm ki, hamı üçün maraqlıdır. Görürsən, bu günləri malik dadmada nə eləcək? Kanalımızın adına layiq bu günləri dadmad eləcəm. Çox danışmaqdansa artıq işə başlayaq. Buyurun, izləyin. Bayaq dediyim kimi bizə toyuq və dananın file hissəsi lazımdır. İlk növbədə qanatlarını ayırırıq. Sonra isə bud hissəsini. İndi isə həmin ayırdığımız bud və qanat hissələrini hazırlayırıq bizim bu malı mala qatma reseptinə. Budu dərisindən ayırırıq. Qanatlar da bu uc hissələrindən kesib qoyuruq qırağa. Yəni qanatlar belə olmalı, budlar isə bu şəkildə dərisiz. Toyuq ətini hazırladıqdan sonra keçirik dana ətinə. Qırmızı əti bu cür iki yerə bölürük. Onu da bir yarı böldükdən sonra yenidən həmən bölünmüş hissəni də başlayıq iki yerə bölməyə. Yəni biz bununla əti açmış oluruq. Bu cür nadrezlər qoyun ki, ət biraz yaxşı açılsın. Gördünüz, bu cür ət hissəsi alınır. Həmçinin ikinci hissəsini yenidən ortadan açırıq. Ətləri açdıqdan sonra başlayırıq onu döyməyə və maksimum olaraq nazikləşdirməyə. İstəsəz döyəcə döyə bilərsiniz. Mən sadəcə oraya geçmişəm əllə döyməyə. Fikir verirsiniz, əti bu cür açıb döyəndən sonra ət iki dəfə daha da həcmi, yəni enliyi artır və haradasa nazikliyi belə olur. Yəni bu nazikliyi də haradasa deyək yarım santı. Bu kifayət eləyir. Bu bizdə plonka rolunu oynayacaq. Lord Elisey qoyuruq içinə və bunu bükürük. İndi isə toyuq ətlərini biz qızardacağıq. Toyuq ətimizi duz, istiot və qırmızı istiot qatdıqdan sonra yaxşı yaxşı masaj edirik ki, hər tərəfinə yayılsın. Tavamıza yağ əlavə edib, yaxşı qızdırandan sonra toyuqlarımızı əlavə edirik qızartmağa. Budlar biraz gec qızardığı üçün çağına bu cürünə bir iki deşik açırıq və nadrez qoyuruq ki, isti içinə tam hopsun və içi də yaxşı pişsin. Toyuq ətlərimiz bu qədər biraz pörtü bəs eləyir. Ətimizin də içinə duzluyuruq, karabiber və paprika. Üydürmüş qırmızı biber. İçinə toyuğu yerləşdiririk və sanki dolma kimi onu sarırıq. Və köməkçi bir üsul kimi sapla da bu cür sarıb onu bərkidə bilərsiniz. Bəlliklə, toyuq və dana ətin sarması bizdə hazırdır. İndi isə qalır pişirmək. Toyuqlarımızı qızartdığımız həmən tavaya da sarmalarımızı əlavə edirik. Baxın belə. Düzü bir qədər yağ əlavə eləmək lazımdır. Əlbəttə ki, mütləq kərə yağını əlavə edirik. Həmçinin qapağı da qoymaq lazımdır ki, ətin içi də pişsin. 2 dəqiqədən bir isə bu ürəyə oxşayan bizim ürək toyuq danamızı çeviririk. 2 dəqiqədən bir bəsdir və yenə də qapaq. Birinci mərhələdə hər dəfə çevirəndən sonra qapağı qoymağı unutmayın. Çünki tam içi gözəl şəkildə pişsin. Qapağı götürürük və görürük ki, artıq demək olar ki, ət pörtüdə pişib. İndi qalır sadəcə bunu qızartmaq. Qapağını götürüb belə saxlayırıq ki, içində qalan su buxarlansın və ət başlasın qızarmağa. Artıq demək olar ki, hazırdır. Sadəcə olaraq yan tərəflərinin də pişməsi üçün bu cür saxlayırıq. İndi isə ən gözlənilən vaxt. Super. Bir baxın, necə hər tərəfi qızarıb. Görüntü həqiqətən də möhtəşəmdir. Yalnız qalır nə? Əlbəttə, bunun dadına baxmaq və degustasiya etmək. Siz bir bunun görüntüsünə baxın. Yəni belə ki, toyuq budu, dana buduna dönüb. İki ləziz qızartma təam bir-birini belə birləşdirəndə
həm görüntü etibarilə, həm qoxu etibarilə, həm də əminəm ki, dad etibarilə çox super idi. Fikir verdiyiniz kimi, çöl tərəfi tamamilə dana ətidir, içində isə toyuq ətimiz. İndi bunlar bir yerdə pişdikdə, görək dadı necə olur. Həqiqətən də super. Toyuqla dana əti bir yerdə pişəndə həqiqətən super bir dad yaranır. Bugünü də bu qədər. Biz mal-mala qatdıq, daha doğrusu dananı toyuğa qatdıq və super bir dad yarandı. Görək gələn səfər ağzımıza nə gəlir və daha kreativ, daha maraqlı bir videolar olacaq. Abunə olmağı unutmayın, mütləq kanalımıza abunə olun, like-larınızı əsirgəməyin. Siz də bunu sınayandan sonra sizdə necə alınacaqsa, mütləq kommentlərdə bunu bildirin. Bugünlük də bu qədər. Siz də əgər malı-mala qatsaz və bu cürlə kreativ bir yemək hazırlasaz, mütləq kommentdə bildirin və yaxud da nəsə izi ağzınıza gəlsə, bizə bildirin ki, biz də gələn videolarımızda bu cür malı-mala qataq. İzlədiyiniz üçün təşəkkürlər, gələn videolara qədər.